Vladimir Zelenskiy əslində kimdir? Zelenskiyə daha yaxından tanıyaq. Məlumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. 25 yanvar 1978-ci ildə Krivoy Rog şəhərində anadan olmuşdur. Atası Aleksandr Semenoviç Zelenskiy, texniki elmlər doktoru, professor, kompüter elmləri şöbəsinin müdiridir. O anası ilə 4 il Moğolistanın Erdenet şəhərində yaşamış və orada 1-ci sinifi bitirmişdir. Daha sonra ingilis dilini dərindən öyrənmək üçün Krivoy Rog şəhərinə qayıdaraq buradakı 95 nömrəli məktəbdə təhsil almışdır. Selenskı 2015-ci ildə "Xalqın xidmətçisi" adlı televizya serialında Ukrayna prezidenti rolunu canlandırmışdır. Həmin rol təxminini 30 yaşında olan və paylaşdığı populyar video ilə Kanlar ağ prezident seçkilərində qələbə qazanan tarix müəllimi idi. Zelenski 2013-2014-cü illərdə Avro meydan aksiyasını və Donbas müharibəsi vaxtı Ukrayna ordusunu dəstəkləmişdir. 2014-cü ilin avqust ayında Ukrayna mədəniyyət nazirliyinin rus incəsənət adamlarının ölkəyə girişinə qadağa qoymasına qarşı çıxmışdır. 2018-ci ildə baş rolda yer aldığı romantik komedi janrında olan Böyük Şəhərdə Sevgi 2 filmi ölkədə qadağa olundu. 31 dekabr 2018-ci ildə yeni ildən bir neçə dəqiqə sonra Vladimir Zelinski 1+1 telekanalında Ukrayna hallarına müraciət edərək Ukraynadakı 2019-cu il prezident seçkilərində iştirak edəcəyini söyləyib. Namizədliyini açıqlamamışdan 6 ay əvvəl də Zelenskinin adı anketlərdə 1-ci yerdə idi. Zelenski keçmiş məktəb dostu olan Olena Zelenska ilə 2003-cü ilin sentyabrında ailə həyatı qurdu. Cütlüyün 2004-cü ilin 15 iyulunda Aleksandra adlı qızı, 2013-cü ilin 21 yanvar tarixində isə Kiril adlı oğlu dünyaya gəlməşdir. Zelenskinin filmoqrafiyası. Filmləri Böyük şəhərdə sevgi 2009, Ofis romantikası vaxtımız 2011, Böyük şəhərdə sevgi 2 2012, 8 illik tarix 2012, Vesaqda sevgi 2014, 8 yeni tarix 2015. Televiziya layihələri: Axşam rübündə, Mübarizə klubu, Cənab Coq, Ukraynıda ilin mahnısı, Ofis romantikası, Fort Boyard, Ulduzlar rəqs etmək, Xəbərlər, A faktor gülüş liqası